Bilirsiniz, 3-cü xəlifə Osmanı öldürüblər. Evinə hücum çəkiblər. Düzdür, İmam Əli əleyhissalam bunun tərəfdarı olmayıb. Öz onun haqqı müdafiə eləyib. Amma bu gün təriflədiyi, bəzilərinin təriflədiyi sahabələr evini mühasirəyə alıblar. Suyun kəsiblər, evinə hücum çəkiblər. Burada açıq bir tarixi təhrif var. Həzrəti Osmanı öldürənlər Peyğəmbərin sallallahu aleyhi və səlləmin təhriflədiyi böyük sahabələr deyil, Misir və İraqdan gələn üsyankar qruplar idi. Əksinə, tarix kitabları sübut edir ki, böyük sahabələr öz övladlarını Osman radiyallahu anhunu qorumaq üçün göndərmişdilər. İmam Əli əleyhissalam öz oğulları Həsən və Hüseyni, Zübeyir ibn Avvam oğlu Abdullahı, Təlhə isə öz oğlunu Həzrəti Osmanın evinin qapısını qorumağa yollamışdı. Mənbə İbn Kəsir, Əl-Bidayə və Nihayə 7-ci cild, səhifə 189, Təbəri, Tarix 4-cü cild, səhifə 385. Osmanın, üzr istəyirəm, həyat yoldaşını orada hörmətsizlik eləyiblər. Mən onları burada deməyə utanıram. Tərbiyəsizlik eləyiblər. Bu iddia Osman radiyallahu anhunun şərəfinə atılan böhtandır. Üsyançılar evə qəfil daxil oldular. Həzrəti Osman yaşlı və oruclu halda Quran oxuyurdu. O, həyat yoldaşı Nailəyə dedi ki, hicabını bərkitsin və örtünsün. Osman radiyallahu anhu qan tökülməməsi üçün səhabələrə qılınc çəkməyi qadağan etmişdi. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm ona Mədinədə qan tökməməyi vəsiyyət etmişdi. Evə girən qatillər qəfil hücum etdilər. Bu Osmanın qeyrətsizliyi yox, zalımların vəhşiliyi idi. Həm də ki, Osman bu hadisədə şəhid edildi, sağ qalmadı. Amma bilirsiniz, əhl-i sünnə qardaşlarımız nə yazır? Deyir ki, Osman həmin vaxtı dözdü, səbirli oldu. Niyə? Çünki Peyğəmbər ona demişdi ki, səbirli olacaqsan. Osman dözəndə qeyrətli olur. Nauzubillah, İmam Əliyə çatanda bəs başqa sözlər deyirsiniz, utanmırsınız. Burada iki məsələ qarışdırılır. Peyğəmbərin sallallahu aleyhi və səlləmin Osmana tapşırığı xilafəti tərk etməmək və üsyançılara qarşı ordu çıxarıb Mədinəni qan gölünə çevirməmək barədə idi. Hədisdə deyilir: "Ya Osman, Allah sənə bir köynək geyindirəcək. Münafiqlər onu çıxarmaq istəsələr, çıxarma." Osman radiyallahu anhunun səbri öz nəfsini fəda edərək Mədinə əhlini qırğından qurtarmaq şücaəti idi. Təbəri öz tarix kitabında, İbni Əsir özünün tarix kitabında, İbni Kəsir də Əl-Bidayə və Nihayə tarix kitabında deyir ki, Osmanın hətta həyat yoldaşı özün atdı qabağa, onun barmağını kəsdilər və başqa da hadisələr baş verdi ki, mən də bunları demirəm. Bu videodakı ən böyük yalandır və mənbələrin açıq təhrifidir. İbn Kəsir və Təbəri tam əksini yazır. Tarixi mənbələrdə qeyd olunur ki, Qafiqə adlı qatil Osman radiyallahu anhuya qılıncla zərbə endirərkən xanımı Nailə anamız özünü fəda edərək əli ilə qılıncı tutmağa çalışdı və barmaqları kəsildi. Həzrət Osman onu qabağa atmadı. Əksinə Nailə anamız ərini qorumaq üçün özünü irəli atdı. İbn Kəsirdə yazılır. Nailə dedi: "Onu öldürdünüzmü?" Halbuki o gecəni namazla, gündüzü orucla keçirərdi. Bu qadının şücaəti və sədaqəti idi. Həzrəti Osmanın onu qorxudan qabağa verməsi deyildi. Peyğəmbər də ona demişdi, Osman səbirli olasan. Harda yazılıb? Termizi 3711-ci hədis və Sünən-i Macə hədislər kim istəsin müraciət edə bilər. Həmin hədislər səhihdir, lakin danışan şəxs konteksti təhrif edir. Peyğəmbər sallallahu aleyhi və səlləm ona ailənin təhqir olunmasına səbr et deməyib. Peyğəmbər ona xəbər verib ki, onu nahaq yerə şəhid edəcəklər və o fitnə zamanı haqq üzərində sabit qalmalıdır. Osman radiyallahu anhu da peyğəmbərin əmrinə uyaraq vətəndaş müharibəsi başlatmadı və məzlum şəkildə şəhid oldu. Bu onun İslam ümmətinin birliyi üçün öz canından keçməsi idi.